Azərbaycan vətəndaşları koronavirus pandemiyasına qarşı mübarizədə Prezident İlham Əliyevin rəhbərliyi ilə görülən işlərə görə dövlətimizin başçısına minnətdarlıq məktubları göndərməkdə davam edirlər. Belə məktublardan ikisinə də milliyyətcə rus olan Füzuli rayon sakinləri də qoşulub. 89 yaşlı Olga Nəsirova da ölkə başçısının gördüyü işlərə və ona göstərilən diqqət və qayğıya görə Prezident İlham Əliyevə təşəkkür məktubu göndərib. Olga Nəsirova deyir ki, milliyyətcə rus olmağına baxmayaraq ona çox gözəl diqqət və qayğı göstərilib. Belə ki, karantin rejimində ərzaq və maddi yardımla təmin edilib. Tez-tez həkimlər evə gələrək onu müayinə ediblər. 94 yaşlı Anna İvanova da dövlətin ona göstərdiyi diqqət və qayğıya görə ölkə başçısına təşəkkür məktubu göndərib. Müsahibimiz deyir ki, dövlətin onlara göstərdiyi diqqət sayəsində onlar karantin rejiminə əməl edərək evdə qalıblar və bu müddətdə dövlət tərəfindən ərzaq və maddi yardımla təmin ediliblər. Milliyyətcə rus olan rayon sakinləri koronavirus pandemiyasına qarşı gördüyü işlərə görə dövlətimizin başçısı İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Gazeyeva Anna Ivanovna, дай Бог президенту, он нас любит, уважает, мы его тоже любим. Он всем помогает, русским помогает, азербайджанам помогает, кто болеет, помогает, детям помогает, всем помогает. Дай Бог ему доброго здоровья, на сколько лет, на 100 лет. Спасибо большое президенту. Дальше ушла, и чтобы она не пришла к нам больше. Дай Бог нам, чтобы мы жили все спокойно, все радовались. Болезнь от нас уходит, пускай. Большое спасибо президенту. Вам тоже большое спасибо. Mənə zavodlar Nasirova Larisa Cəmbilovna. Etmaya mama Nasirova Olga Stepanovna. Başa спасибо нашему президенту, потому что моя мама русская. Здесь очень её хорошо уважают. Она, знаешь, она русская. Она так понимаешь, она азербайджанка. Её хорошо смотрят здесь, продукты дают. Врачи приходят, смотрят. Спасибо нашему президенту, что нам хорошо здесь смотрели, поэтому мама и мы сидели, разговаривали. Мама сказала, что напиши от моей имени президенту письмо, большое спасибо скажи ему, что он нам хорошо смотрит. Не дает это вирус, чтобы распространяться по всему Азербайджану. Большое нашему спасибо президенту, что таких старых людей хорошо смотрят. Не забывают они. Спасибо ему большое.